Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev növbəti səyyar qəbulu 1-ci Nücədi kənd inzibati ərazi dairəsinə daxil olan Qaraçay kəndində keçirib. Qəbulda Azərbaycan Respublikası Prezidenti Administrasiyası Ərazi Təşkilatı Məsələlər Şöbəsi 4-cü ərazi sektorunun müdiri Habil Əzənmədov, rayon icra hakimiyyətinin məsul işçiləri, rayonda fəaliyyət göstərən adiyyatı, idarə, müəssisə və təşkilat rəhbərləri iştirak ediblər. İcra başçısı Ziyəddin Əliyev çıxışında son dövrlərdə ölkəmizdə əldə olunmuş sosial-iqtisadi tərəqqi, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi altında həyata keçirilən uğurlu islahatlar, kənd təsərrüfatının, sənayenin inkişafı və s. tədbirlər barədə ətraflı məlumat verib. Vurğulayıb ki, son 20 ay ərzində Qubada 16 modul tipli 3 tam orta məktəb binalarının tikintisi, Quba Qonaqkənd, Quba Alpay, Susay Xınalıq yollarının əsaslı yenidən çəkilişi, kəndlər arası və kənd daxili yolların asfaltlanması, hazırda rayonun 19 yaşayış məntəqəsinin qazlaşdırılması istiqamətində görülən işlər, Qubada yeni emal və istehsal müəssisələrinin yaradılması və s. mühüm layihələr dövlət başçımızın Quballara diqqət və qayğısının, əhalinin yaşayış vəziyyətinin daha da yaxşılaşdırılmasına önəm verməsinin təzahürüdür. Görüşdə çıxış edən Qaraçay kəndinin sakinləri görülmüş işlərə görə ölkə başçısı Cənab İlham Əliyev və minnətdarlıqlarını bildiriblər. Daha sonra vətəndaşların müraciətləri dinlənilib, icra hakimiyyətinin başçısı tərəfindən onların həlli istiqamətində aidiyyatı üzrə tapşırıqlar verilib. Vətəndaşlar əmin edilib ki, onların bütün müraciətləri diqqət mərkəzində saxlanılacaq və həlli üçün lazımi tədbirlər görüləcək. Azərbaycan Respublikası Prezidenti Administrasiyası Ərazi Təşkilat Məsələləri Şöbəsi 4-cü Ərazi Sektorunun müdiri Habil Əzənmədov görüşdə çıxış edərək, ölkə başçısı Cənab İlham Əliyevin tapşırığına uyğun olaraq, həm mərkəzi, həm də yerli icra hakimiyyət orqanlarının rəhbərləri tərəfindən keçirilən səyyar görüşlərin əhəmiyyəti barədə danışıb. Qeyd edilib ki, belə tədbirlər vətəndaşları narahat edən məsələlərin yerində öyrənilməsi, onların həlli istiqamətində tədbirlərin vaxtında həyata keçirilməsi üçün çox əhəmiyyətlidir. Qubadan Əlövsət Sadıq bugün informasiya proqramı üçün.